2013-cü ilin sentyabrın 27-sində Şəki şəhəri Bəxtiyar Vahabzadə küçəsindəki yarımçıq tikilinin zirzəmisində insan skeleti aşkar edilib. Məhkəmə tibbi kriminalistik və digər ekspertizaların rəyləri ilə həmin skeletin 2004-cü il oktyabrın 10-unda xəbərsiz itkin düşmüş 20 yaşlı Şəki sakini Xəyalə Mövsimoviyə məxsus olması müəyyən edilib. Həyata keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən Bakı sakini əvvəllər dəfələrlə məhkum olunmuş 33 yaşlı Ramil Salamov tutulub. Aparılmış istintaqla müəyyən edilib ki, Ramil Salamov 2004-cü ilin oktyabrın 10-unda tanışı Xəyalə Mövsimov ilə görüşərək onu Vahabzadə küçəsindəki yarımçıq tikiliyə gətirib və münaqişə zəminində orada boğaraq öldürüb. Cinayətin izlərini itirmək məqsədi ilə bir gün sonra Ramil Salamov yenidən həmin yerə gələrək meydi bastırıb və əynindəki paltarı da çıxararaq zibillikdə yandırıb. Şəki rayon məhkəməsinin qərarı ilə Ramil Salamov barəsində həbs qəti imkan tədbiri seçilib, iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycan Respublikası Baş Prokurorluğu və Daxili İşlər Nazirliyinin bilavasitə nəzarəti və rəhbərliyi altında Şəki rayon prokurorluğu və rayon polis şöbəsinin birgə keçirdikləri səmərəli istintaq əməliyyat tədbirləri nəticəsində uzun illər bağlı qalmış daha bir ağır cinayət işinin açılması təmin olunmuşdur. 1984-cü il təvəllüdlü Mövsümova Xəyalə Məmmədrahim qızının 10 oktyabr 2004-cü ildə qətlə yetirilməsində şübhəli bilinən 1982-ci il təvəllüdlü Bakı şəhərində yaşayan, əvvəllər dəfələrlə məhkum olunmuş Salamov Ramil Ələddin oğlu 4 aprel 2015-ci il tarixdə şübhəli şəxs qismində tutularaq saxlanılmışdır. Ramil Salamov 5 aprel 2015-ci il tarixdə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsində nəzərdə tutulan cinayət əməlinin törətməsində təqsirləndirilən şəxs qismində cəlb edilmiş, ona həmin maddədə nəzərdə tutulan ittiham elan edilmiş və rayon məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda Şəki rayon prokurorluğunda zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcəkdir. Pərvanə Mustafayeva, Ruslan Herayev, Cavad Mustafazadə, Şəki.